Hepinizi hoş gördük. Bugünlerim mən size 3-cü Azərbaycan dil dərsinin 8-ci bölümü üzrə ümumiləşdirici tapşırıqların izahını vereceğim. Bayaqlarım videonu izah ederken video yarımçıq dayandı. Təzən bir daha çekmeli olacağım. Bayaqlarım birinci tapşırığı, bir neçə tapşırığı həll etmişdim. Deməli, türbə sözünü, mədəni irs, tarixi abidə, buta, yallı söz və ifadələrini cümlələrdə işlət. Mən türbə sözünü Möminə xatın türbəsini görmək istərdim deyə yazdığım cümləsini. Siz cümləni dəyişə bilərsiniz, fərqli qoya bilərsiniz. Mədəni irsdən tarixi abidəni bir cümlədə işlətdim. Mədəni irsimizi, tarixi abidələrimizi qorumalıyıq. Xalçanın üzərində buta naxışları çəkilmişdir. Yallı sözündə toyda hamı yallı gedir. Qeyd etdim. İkinci tapşırıqda boşqalara müvafiq cingilçili samitlər əlavə et və daha Azərbaycan şairinin adını tap. Birincidə kar qarşılıq olmayan samit. Kar qarşılıq olmayan samit deməli 4 dənə də l, m, n, r. İnsan adı olacaq. Hələ ki bu mənə köməkli eləmədi. İkinci sualımda isə s-nin qarşılığı s olacaq. Deməli üçüncü də yenə kar qarşılıq olmayan samitdir. Bu deməli addan baxıram görürəm ki bu Nizami Gəncəvinin adına oxşuyur. Nizami. N ilə m həqiqətən kar qarşılıq olmayan samitdir. Deməli, K'nın ki qarşılığı 4-cü sualda G'dir. 5-ci yenə kar qarşılığı olmayan N. 6-cı da Ç'nın ki C'dir. F'nın ki isə V'dir. Yazdıq Nizami Gəncəvi oldu. Şokolad sözündə 2 dənə O ilə olur. Sondakı T, D olur. Laborantda O ortada olur. Yovşanda V səsi olur. Səs, amma tərəf zaman səs düşümü baş verir. Növbədir, bənövşədir, doğadır. Bu tipli sözlərdə övü birləşməsi, ovu birləşmələrində tələfiz zamanı v səsi düşür. Keçək çalışma 4-də. Çalışma 4. Çalışma 4-də nümunəyə uyğun olaraq ifadəli dəftərinizə yaz və hansı sözlərin həqiqi hansılarının məcazi mənada işləndiyini müəyyən et. Yüngül xasiyyət, yüngül çanta. Bizə nümunə verib. Şirin sözünü göstərib. Şirin söhbət, şirin alma. Hansı həqiqi mənada da, hansı məcazi mənada da qeyd edib. İndi biz ona uyğun olaraq yüngül xasiyyət bir də çanta. Çanta həqiqətən yüngül ola bilər. Bu olacaq həqiqi. Xasiyyət isə yüngül xasiyyət, insan xasiyyəti yüngülün məcazi mənada. Düşünürəm ki, artıq siz məndən qabaq bunları tapırsınız. Çünki asandır. Acı sözü. Biber. Bir də var söz. Baxaq, biber, acı biber ola bilir. Dilimizi yandırır həqiqətən. Acı söz isə biz bunu məcazi mənada deyirik. Polad. Poladdan boru olur. Buna bu həqiqidir. Əşya həqiqətən poladdan ola bilər. Amma insanın biləyi poladdan olmur. Bu məcazidir. İnsanın biləyi ətdən qandan ibarətdir. Qara sözü. Qara xəbər, qara qələm. Qələmin rəngi qara ola bilər. Bu həqiqidir. Amma xəbər məcazi. Böyük sözünə baxaq. Yazıcı. Şəhər. Şəhər həqiqətən böyük olar. Yazıcının böyük olması isə məcazi mənadadır. Yəni tanınır, bir şair olaraq, böyük şair olaraq qeyd olunur. Nümunəyə uyğun olaraq biz yazdıq. İndi 5-ci tapşırığımızda uyğunluğu müəyyən edərək alınmış mürəkkəb sözlər dəftərinizə yazın. Çalışma 5. Çalışma 5-də bizə deyir ki, yorğan nə olar? Yorğan döşək. Yaxın mənalı defsinə yazılacaq.
mürəkkəb sözdür. Yaxın mənalı mürəkkəb söz defisinin meşə, bəyi. Bəy uyğun gələcək. İki müxtəlif sözün əmələ gəlib bitişik. Oğul uşaq yaxındır. Defisinin. Toyuq cüzə yaxın mənalı defisinin. Geç, tez, bir-birinə əksi. Əksi mənalı ilə yaxın mənalısınız. Defsinə yazın mürəkkəb sözlər. 6-cı tapşırıqda hansı şair və yazıcının adlarını ümumi isim kimi işlənə bilər? Deyirsən, hər işdə bir hikmət var. Hikmət ziya, ziya mənasında ola bilər. Seyran, ətrafı seyr etmək, kiməsə səxavət göstərmək ola bilər. Ramiz, rövşən yox. Sabit, bir şey sabitləmək mənasında. Rəhman, bağışlayan mənasında işlənə bilər. Məmməd, aslan. Aslan heyvanın adı ola bilər. Abbas, səhət. İnsanın səhəti mənasında ola bilər. Xəlil, rıza. Bir şey rızan olması. Aşıq. Aşığı biz adi balaca hərfinlə yaza bilirik. Deməli, hikmət, ziya, seyran, səxavət, sabit, rəhman, aslan, səhət, rıza, aşıq sözlərini biz ümumi isim kimi də işlədə bilərik. Çalışma 7. Çalışma 7 bizdən nə istəyir? Oxumaq və şagird sözlərini cümlədə mübtədə sonra xəbər kimi işlət. Oxumaq, hər bir kəs üçün vacibdir. Nə vacibdir? Oxumaq. Burada mübtədadır. Şagird. Evə getdim. Gedən kimdir? Şagird. İndi biz bunları xəbər kimi işlətməliyik. Hər kəs dərsini oxudu. Nə etdi? Oxudu, xəbər kimi işlətdim. O ağıllı şagirddir. Kimdir? Şagirddir. Mənim ağlıma gələn cümlələri yadıma indi nə düşdüsə onu yazın. Siz cümlələri dəyişin, eyni cümlələri yazmayın. Mütləq fərqli cümlələrdən istifadə edin. Çalışma 8. Cümlələrdə söz birləşmələri və onların suallarını müəyyən et. Gəlin baxaq. Uşaqlar cırtdan nağılı maraqla dinləyirdilər. Nə edirdilər, dinləyirdilər, kim uşaqlar, nəyi dinləyirdilər cırtdan nağılını? Sualını başına yazacaqsınız, nəyi? Və yaxud sözü köçürdük, başına sualını yaza bilərsiniz. Azərbaycan əsgəri qələbə bayrağını Şuşada ucaldacaq. Nə edəcək ucaldıca, artıq ucaldmışıq. Kim? Azərbaycan əsgəri. Nəyi? Qələbə bayrağını. Sualını. Harada? Şuşada. Bizdə söz birləşmələri istəyir. Mən söz birləşmələrini altdan xətt çəkirəm. Qarabağ azad olanda qələbə tonqaları yandıracı. Nə edəcək yandıracıyı? Nə vaxt, nə zaman? Qarabağ azad olanda nə vaxt, nə zaman? Nəyi? Qələbə tonqallarını. O masanın arxasında yerini rahatladı. Nəyi nədir rahatladı? Kim o? Harada? Masanın arxasında. Harada? Harada masanın arxasında. Çox yaşayan çox bilməz, çox gəzən çox bilər. Nə edər? Çox bilməz. Kim çox yaşayan? Kim çox bilər? Kim çox gəzən? Kim sualına cavab vermiş olacaq? Keçək növbəti. İstəyir ki, burada verilmiş cümlələr ikinci dərəcəli üzvlər artırmaqla genişləndir. Təbiətcə anlanır. Təbiət məsələsi üçün yazda.
Təbiət yazdı, canlanır. Bura bu sözün. Qapı döyül. Qapı birdən. Siz arasına əlavə edib yazarsınız. Qapı birdən döyüldü. Tamaşaçılar alqışladılar. Kimi alqışladılar? Aktyorları. Aktyorları alqışladılar. Şəhidlər unudulmur. Heç vaxt. Buludlar birdən göründü. Birdən buludlar, qara buludlar göründü də yaza bilərsiniz. Qoca ağaca sürkəndi. Ağaca sürkəndi. Xəstə bütün günü zardı. Cərrah əynini geyindi. Müəllim sinifə daxil oldu. Siz bunları əlavə edəcəksiniz. Mən yazdıqlarımdan başqalarını da əlavə edə bilərsiniz. Əlavə edib cümlələri köçürdəcəksiniz. Mən vaxt itməsin deyə yazmadım. Sadəcə başlarına həmin sözləri yazdım. Siz də amma əlavə edib mütləq şəklində yazarsınız. Bugünlük bu qədər. Hələlik.